3 sotda 6 otaqlı, paket sənədli gözəl həyət evi təqdim edirəm sizlərə. Hal-hazırda evin xarici görünüşünü təqdim edirəm. Bünövrəsi karkaz betondur, mərtəbə arası betondur. Evin sonunda kruq olaraq beton kəmər fırlanır. Ətraf tam yaşayışdır, evə gələn küçə asfaltdan ibarətdir. Evin yaxınlığında məktəb, bağça, ticarət obyektləri yerləşir. Həyəti təqdim edirəm sizlərə. Geniş həyəti var dəyərli izləyicilərimiz. Həyətin sağında, solunda yaşıllıq üçün yer ayrılıbdır. Müxtəlif növ dekorativ ağaclar tikilib. Həyətə daxil olanda sol tərəfdə evin geniş besetkası yerləşir. Ev Masazır qəsəbəsində yerləşir. Bakı-Sumqayıt yolunun kənarında yerləşir. Baxın dəyərli izləyicilər, çox gözəl həyət evi təqdim edirəm. Keçək evin içərisini təqdim edim sizlərə. Birinci mərtəbədə qonaq otağı, yataq otağı, mətbəx, sanuzel yerləşir. Dəhlizin gördüyünüz kimi əla təmiri var. Genişdir, işıqlıdır. Ağ rənglərə üstünlük verib. Burada yerləşir geniş, işıqlı, gözəl qonaq otağı. Keçək mətbəxi təqdim edim. Mətbəxi də genişdir. Mətbəx və qonaq otağının pəncərələri evin öz həyətinə baxır. Burada yerləşir birinci mərtəbədə yerləşən yataq otağı və birinci mərtəbənin sanuzelini təqdim edirəm. Qalxaq ikinci mərtəbəni təqdim edim sizlərə. Evimiz 200 kvadrat metrdir. İkinci mərtəbədə 4 yataq otağı, sanuzel yerləşir. Öncə yataq otaqlarından birini təqdim edəcəm. İkinci mərtəbədə yerləşən. Burada yerləşir növbəti yataq otağı. Digər yataq otağını təqdim edirəm. İlkin olaraq 168 min manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Və burada evin ikinci mərtəbəsini sanuzeli yerləşir. Və buradan dəhlizin sonunda evin balkonu yerləşir. Balkondan həyəti təqdim edirəm sizlərə. Bu evlə əlaqə saxlamaq istəyənlər videonun başlıq bölümündəki nömrə ilə əlaqə saxlaya bilərlər.